Unutmak istemiyorum. Parmağımda iz salan milyon kesme yolları. O yollardan başlayın benim gövrək qəlbimdən, sənin qəlbinə cırır. Unutmaq istəmirəm, hələ yadda yad olan soyuqlaşan yolları. Mənə dərdim yük oldu, sən isə dərddən alır. Bir kimsəsiz daş kimi, yetim kimi böyüdü. Nə nağılları danışıb göydən alma düşürdü. Mən qəlbimi dərdimə qurban kəsib payladım, sənin payını qatıb ağlımı ürəyimlə bir qazanda bişirdim. Unutmaq istəmirəm. Qaranlıq gecələrdə asılaraq tavandan zildən ulaşır. Nifrət, həsrət qarışır bu qəzəbli, o qəlbli xəritə üzündəki qırışıq naxışılır. Qoy elənsin durmadan bu bəlalı başıma, qarınlar yanışır, sevəcəyimiz yaşanır. Daş basaraq qəlbimə ötən xatirələri unutmaq istəmirəm. Üzüdəki bəxtimdən tikə-tikə qoparaq. Unutmaq istəmirəm. Unutmaq istəmirəm. Qasırğa yeridir, doğan yeridir. Bir dəli küləkdir mənə taleyim. Bəzən bir ömürlük güman yeridir, bəzən bir dirəkdir mənə taleyim. Bu vərəqlərdə düzülür qalan, ləçəyi dürüşmüş, süzülüb qalan. Qopub gövdəsindən üzülüb qalan, əzilmiş şeydir mənə taleyim. Dəli fikirlərdə coşub çağlayan, qatar arzuları boşub ağlayan, dərdin dizlərinə düşüb ağlayan bir kövrək ürəkdir mənə taleyim. Dağlam, izi yolar, hər sizə həlim. Arzusu yarımcıq bir təzə gəlir, deyirəm həyatı təzədən gəlir. Axı nə gərəkdir mənə taleyim?